Ramiz Mehdiyev və Əli Həsənovun diktəsi ilə Qurban Məmmədova verilən 5 mərtəbəli bina sökülür. Bakının Nərmanov rayonu Murtuza Nağıyev küçəsi 4-6 ünvanında yerləşən qeyri-qanunu 5 mərtəbəli tikili məhkəmə qərarı ilə sökülür. APA-nın hadisə yerində olan müxbirinin verdiyi məlumata görə tikilidə olan əşyalar çıxarılıb, məhəllədəki sığınacağa yerləşdirilib. Tikintinin 2 mərtəbəsi obyekt kimi, 3 mərtəbəsi isə yaşayış evi kimi istifadə edilib. Nərmanov rayonunda qeyri-qanuni tikililərə nəzarət edən rayon icra hakimiyyətinin işçisi Nurlan Həsənov bildirib ki, tikili tam söküləcək. Qeyd edək ki, 5 mərtəbəli tikili hazırda Londonda yaşayan hüquqşünas Qurban Məmmədova məxsusdur. Mətbuatda gedən məlumatlara görə bir müddətdir xaricdə yaşayan Qurban Məmmədova, Prezident Administrasiyasının sabiq rəhbəri Ramiz Mehdiyev və Şöbə Müdürü Əli Həsənovun diktəsi ilə mənzillər və obyektlər verilib. Həmin obyektlərdən biri də hazırda sökülən Nərmanov rayon icra hakimiyyətinin başçısı Abdin Fərzəliyev tərəfindən Qurban Məmmədova verilmiş 5 mərtəbəli binadır.